şehidimiz Balaoğlanlı Elşad Elşanoğlu'nun əlində toy büsat gündür. Şehidimizin bacısını bizim bacımız demeli. Bugün onun oyunda iştirak etmeye özümüze bir borc veririz. İnşallah hele ki şehidimizin böyle bir başa çatdığı ocağda yok. Bacımızın toyunda yok. İnşallah buradan bir başa çıkıp şehidimizin mezarının ziyareti olacak ve oradan inşallah şadlık evine yollanacak. Allah şehitlerimizi rahmet etsin, gazilerimize şefa versin. Allah bu toyumuzda mübarek etsin. Ahmet çok mübarek, hoşbəxt olsunlar. Allah koşa qarısınlar. Nəvəsini görəsən inşallah, nəvə yiyəsi olasan. Hoşbəxt olsunlar. Sağ olun. Bağlarınızın olsun. Hoşbəxt olsunlar, oğlunuz olsunlar. Allah hər kimizi xeyir versin. Amin. Hər iki tərəfə Allah xeyir versin. Allah cəm şəhidlərimizi də rəhmət eləsin. Var olasan dayı. Sənin qarşında biz baş əyirik. Var olasan. Hal-hazırda şehidimizin məzarının üstünü ziyaret edib, inşallah gedəcək şadlıq evinə. Bəylə gəlin şadlıq evinə. Salam. Salam. Allah şehidlerimizi rəhmət eləsin. Qazıram da şəhər olsun. Dediyim kimi hal-hazırda bəylə gəlin şehidimizin məzarını ziyaret etdikdən sonra inşallah şadlıq evinə. Cəm şəhidlərimizi rəhmət eləsin. Hal-hazırda bəylə gəlin şəhidimizin ziyarət edib. Yəni gəlinimiz şəhidimizin qardaşı. Öz qardaşını ziyarət etdikdən sonra inşallah şadlıq evinə düşəcək. Allah şəhidlərimizi rəhmət eləsin. Qazilərimizə şəhər olsun. Şəhidlərimizi rəhmət eləsin. Gəlinimiz öz qardaşını ziyarət etməyə özünə bir borc bildi. İlk növbədə toyun açılışından öncə gəldi. Öz şəhid qardaşını ziyarət etməyə şəhid bizim öz qardaşımızdır. Allah ruhunu şad eləsin. Cəm şəhidlər ilə qardaşlarımızdır. Ruhlarını Allah şad eləsin. Şəhidimiz Elşad Elşanoğlu. Şəhidlərimiz rəhmət eləsin. Hal-hazırda dediyim kimi gəldiyimiz öz qardaşı ziyarət etdi. Allah şəhidlərimiz rəhmət eləsin. Allah şəhidlərimiz rəhmət eləsin. Amin. Allah cəm şəhidlərimizi rəhmət eləsin.
Allah şehitlerimize rahmet eylesin. Toydan mübarek eylesin. Nalım Mehmetçi toyda. Bizim borcumuzdur ki şehit evlerinde toyda olmak. Bizim çağırsalarda çağırmasalarda gelmek borcumuzdur. Allah sizleri de... Hemşe toyda görüşürüz. Var olasın Mehmet. Allah sizleri de var eylesin. Subaylar uzun toyunda. Sağ ol. Bu Nurşarlık sahibine de Allah var eylesin. Hemşe şehitlerimizin toyunu hava eylesin. Yani batısından, kardeşinin neyse. Var olsun. Allah canlarını sağ eylesin. Şehitlerimize ait ne olur hamsa hava eylesin burada. Hal-hazırda Nurşarlık Sarayı'nda yok. Dediğim kimi şehit ailesinde toydu. Şehidimizin kardeşidir. Kardeş Allah seni var eylesin. Allah seni korusun. Bugün senin bacın bizim bacımız demektir. Çünkü şehidimizden emanetdir. Sen de sağ salamat öz vətənimə qayıdasan. İnşallah senin toyunda. Elşən əmiyə senden de Allah xeyir versin. Kızından da Allah xeyir versin. Xoşbəxt olsun. Oldu kardeş. Məlim Həməşə toyda. Var olasın. Çok sağ ol, var olasın. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Bu şəhidimizin ruhu şadır. Amin, Allah cəmi şəhidlərimizə. Sənə də can sağlığı versin. Allah köməksin. Var ol, Bəhruz mənim. Hal-hazırda dediğim kimi, Nurşarlık Sarayında yok. Birinci məzarı ziyaret etdik və axırı nəhayət gəldi Nurşarlık Sarayına. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin. Toyumuzu da Allah mübarək eləsin.